Bəli, döyüşlərdə yorulmayan, hər zaman qələbə əzmi ilə çalışan Azərbaycan türk oğulları. Həqiqətən də biz tariximizə nəzər salanda görürük ki, tarixin bütün mərhələlərində bu coğrafiyada yaşayan insanlar sözün əsl mənasında öz döyüş ruhu ilə bütün dünyaya örnək olublar. Amma bu döyüşkənlik haqq uğrunda olubdu, özünün torpağının ərazi bütövlüyünün qorunması uğrunda olubdu. Heç vaxt başqasının haqqına girmək, başqasının ərazisini işğal etmək kimi bir məqsədləri olmayıbdır. Bəli, bizim yaxın tariximizdə üzləşdiyimiz çox ciddi bir problem vardı. Qarabağ düyünü, Qarabağ sorunu. Məhz vaxtı ilə bizimlə eyni ittifakda olan və o ittifakı idarə edən Sovet Rusiyasının yaratdığı problem. Hətta Çar Rusiyası dönəmindən yaradılmış böyük bir problem. Bu problemin kulminasiya nöqtəsi isə təbii ki 1988-ci ildən başlayan hadisələr oldu və bu hadisələrin sonrakı inkişafı 90-cı illərin əvvəllərində Azərbaycanın ərazilərinə ermənilərin hücumları ilə nəticələndi. Sonuçda isə biz torpaqlarımızın 20%-ni itirdik. Təbii ki, həmin dövrdə ermənilərə açıq şəkildə dəstək göstərən həm hərbi güc baxımından, həm silah-sursat baxımından Rusiya adlı bir İşğalçı dövlət vardı. İndi də var. Və təbii ki, o işğalçılıq siyasətini də bugün Ukraynada davam etdirir. Eyni zamanda ermənilərə Livandan, Suriyadan və müxtəlif ölkələrdən gələn muzlular da açıq şəkildə dəstək göstərdilər. Və bizim ərazilərimizi işğal elədilər. İşğaldan sonraki mərhələdə talan elədilər. Bütün maddi mədəni irsimizi məhv elədilər. Minlərlə Azərbaycanın oğul və qızları həmin dövrün qurbanlarına çevrildi. Minlərlə Azərbaycanlı əsir götürüldü. Onlar ağır və dözülməz işgəncələrə məruz qaldı. Və təbii ki, bir-birinin ardınca baş verən soyqırım aktları da tariximizin bu mərhələsini özündə əks etdirir və təbii ki, biz heç vaxt həmin o qanlı olayları unutmamalıyıq. Və həmin dövrdə də Azərbaycanın qəhrəman oğulları silaha sarıldı, könüllü şəkildə döyüş meydanlarına gedərək ermənilərə və onlara dəstək olan Rus hərbi birləşmələrinə qarşı vuruşdular. Ona görə Rus hərbi birləşmələrini qeyd edirəm ki, 366-cı alay eləməz Qarabağda yerləşməklə Azərbaycanlıların qətlində bilavasitə iştirak elədilər. Təbii ki, həmin dövrdə Azərbaycan oğulları da o döyüş meydanında minimum şərtlər çərçivəsində çox minimal imkanları olduğu halda, amma bir sıra uğurlu döyüş əməliyyatları apardılar və həmin dövrdə döyüşə gedənlərin sayı da durmadan artırdı. Hətta Azərbaycanın bütün bölgələrindən əlavə, xaricdə yaşayan, Rusiyada yaşayan, dünyanın müxtəlif ölkələrində yaşayan azərbaycanlılar da öz torpaqlarını qorumaqdan ötürü vətənlərinə üz tutdular. Eyni zamanda yaşından, cinsindən asılı olmayaraq çoxsaylı insanlarımız da döyüşə qatıldı. 60-70 yaşında kişilər, eyni zamanda xanımlar və çox maraqlı bir məqam da var. Az yaşlı uşaqlar belə döyüşə getmək üçün can atırdılar. Elə indi təqdim edəcəyim qonağımız da məhz 13 yaşında o döyüşlərə qatılan şəxsdir. Özü də Yevlax rayonunun Tanrıqullar kəndindəndir. Məhz o kənddə doğulubdur. Bir Yevlaxlı kimi 13 yaşında döyüş meydanında olubdur. Düz 96-cı ilə qədər məhz müxtəlif bölgələrdə döyüşlərdə, təbii ki, 94-cü ilə qədər aktiv döyüş əməliyyatları olub da, həmin döyüş əməliyyatlarında iştirak edib, sonrakı mərhələdə də yenə də hərbidə fəaliyyətini davam etdirib. Haqqında danışacağımız və indi təqdim edəcəyim qonağımız Yevlax rayonunun Tanrıqullar kənd sakini Şərifov Rahib Zirəddinoğlu. Xoş gördük, hər vaxtınız xeyir olsun və istəyərdim öncə özünüz haqqında bir məlumat verəsiniz, bizim izləyicilərimiz sizi tanısın, çünki çox nadir rast gəlinən bir haldır ki, 13 yaşında bir uşaq yetsin qoşulsun döyüşçülərə və döyüş meydanında olsun, müharibədə olsun, o qanqada ilə üz-üzə olsun. Özünüz haqqında bir məlumat verin və necə oldu ki, müharibəyə, döyüşə getmək haqqında qərar qəbul edədiniz, buyurun. Mən Şərifov Rahib Zirəddinoğlu, Yevlax rayonu Tanrıqullar kəndindən anadan olmuşam. Neçənci ildə? Qoyun bunu da bilinizdə. 1978-ci ildə, yanvarın 28-ci ildə. 92-ci illərin əvvəlləri idi, gördüm, döyüşdü, hamı vətənpərvərlik yaranıb da məndə də. O vaxtı da bu 41-45-in kitabımız adı məktəbdə oxudurdular bizə. Pavlik Morozovsa, mən belə şey elədim ki, yəni o vaxtı da olubdu da, kömək olubdu, döyüşübdü, kəşfiyyatçı olubdu. Fikrimə belə bir
şey düşdü, kətdən iki nəfər qaçdıq döyüş sonrasına. Onu tutdular yolda, mən keçdim elə, elə o keçən qaldım hərbi hissədə, Göygöl rayonunda hərbi hissədə qaldım. 952-də oradan qalxdım Murova sonra Kəlbəcər tərəfə. Mən çox vaxtı deyirdilər sən getmə deyirdim, yox mən döyüşə görə gəlmişəm bura. Mən çast oturmağa görə gəlməmişəm. Çox yerlərdə döyüşlərdə olmuşam. İndi sujetlər arasından bir 30 il keçib, indi biraz yaddaşın çıxmamazlıqlar, şeylər, çox şeylər var məndə. O ilk dəfə ayaq bastığın döyüş meydanı xatirindədirmi və hansı ərazidə idi? Kəlbəcərdə. İlk dəfə Kəlbəcər tərəfdə olmuşam, Murov tərəfdə. Belə birinci baxırdım, böyür baş hamısı öz uşaqlarımızla axtarıqda. Bir qorxu hissiz adda keçirmirdim. Amma bir yanımda zaddı, rəhmətə gedən zaddı çox olubdu. Allaha qurban olun. Allah hamısına rəhmət eləsin. İnsan saxlayan da saxlayır. Allah. O zaman katıldığın o hərbi birləşmə könüllülərdən ibarət hərbi birləşmədir, yoxsa hansısa bir qurumun tərkibindədir? Orada Çünki təbii ki, yaşa görə uşaq ora müraciət üç eləyəndə önlü yəqin yox. ki, bir etiraz Məni edəcək, bəlkə gəlmir. qoymurdular çox vaxt ki, yox belə deyirdim, yox serinə sən qoymasan mən serinə qaçıb gene gedəcəm. Buna nə tər gəlib çıxmışamsa da, bu fərasət varsa da məndə qabağa da gedib çıxacağam serona. Yox özüm getmişdim. Öz ciddi fikrim idi, vətənpərvərlik insanın içindən gəlir daha. Bəs ümumilikdə o döyüş yoldaşların deyək də sən baxmayaraq ki orada elələr var ki sən onun övladı yaşdaydın. Bəs Aa, onların sənə düz. münasibəti necə Çox idi? gözəl, çox gözəl. İndi bəzilərindən bu dəqiqə görüşürəm. Bəziləri vəzifədədir, güclü vəzifədədir. Türkiyənin səfiridir. Respublika prokurorluğunda baş müstəntiqdir biri, general mayordur. Lazım olanda düşürəm, gedirəm, görüşürəm, eləyirəm da. Bir sözlə sənin Orta. döyüş dostlarındır. Döyüş dostlarımdır. Bir yerdə döyüşüflər onlar mənlə. Bəzi döyüş yoldaşlarım var, Biləsuvardan var. Görüşürəm mən tez-tez. Yevlağa kətlərindən var, Qaraoğlandan var, Varvaradan var. Görüşürəm hamısından. Hamısı mənim telefonlarım var hamısında. Və mən istərdim bizim rejissorumuzdan xahiş eləyim. Mənim əlimdə bir kitab var. Vidadi Sayevin müəllifliyi ilə Yevlax sənədlərdə və yaddaşlarda kitabı. Həmin bu kitabda məhz indi bizim studiyamızda əyləşən və bizim qonağımız olan rahib haqqında da məlumat var və burada rahibin fotosu bu kitaba yerləşdirilibdir. Eyni zamanda rahibin məhz 13 yaşında döyüşlərə getməsi ilə bağlı bu kitabda məlumat var. Bunun özü çox önəmli bir tarixi sənəddir və təbii ki, bu həm də Azərbaycan xalqının qəhrəmanlığını özündə əks elətdirən çox önəmli faktlardan biridir. Və nəzərə alsaq ki, Birinci Qarabağ Savaşında Yevlaxda 200 nəfərə yaxın qəhrəman oğul şəhidlik zirvəsinə ucaldı və Allah rəhmət eləsin. yüzlərlə o dövrün döyükçüləri qazi olublar və çox saylı veteranlar var ki, onların bir hissəsi bu gün dünyasını dəyişibdir, bir hissəsi sağdır Allah və rəhmət bunlar da eləsin. o torpaqların uğrunda vuruşan, o torpaqların uğrunda canlarını, sağlamlıqlarını fəda edən insanlardır. Və sonrakı mərhələdəki döyüş yolun, vurguladın ki, Murovdan başladı ilk döyüş yolun, Kəlbəcərdən başladı. Çünki 92-ci ildən 96-cı ilə qədər olan bir Yəni, müddət kifayət qədər böyük bir müddət, yəni 4 orada il müddət. komandirovka kimi olmuşuq, müəllim, elə bil 4 ay, 5 ay Kəlbəcər zonasında olmuşuq. Gəlmişik Çıldırana, Mehmanədə, bax belə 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 belə. Pırmızı tuşunu hər yerdə elə bil 3 ay orada, 2 ay burada, bax beləcə. Həmin çastımız olub da göndəriblər bizi ora. Onları da göndəriblər məsələsi bizim Bir yerimizə. sözlə, yəni dislokasiya olmuşdu. Hə, Müəyyən bir bəli. deyək ki, əraziden bir Bəli. yer dəyişmələr olubdu və Bəli. yer dəyişmə nəticəsində sizin də belə Bəli. deyək, o döyüş Brigadamız. yollarınız, döyüş istiqamətləriniz dəyişib. Bəli. Və mən istəyərdim rejissorumuzdan xahiş eləyim. Məhz o illərdə çəkilmiş bir video var və o zaman da Azərbaycan televiziya məkanında da yayımlanıbdı. Səndən müsahibə götürülür. Bəli. İstəyərdim o müsahibəni dinləyək. Ondan sonra səninlə söhbətimizi davam Hoşça. etdirəcəyik.
Özgür Ben Şerif Ufuk abi Sırat'ın oraya Zuhan Tango var canına olmuşum. ne vaxtdan ordudasın? Çincil Çincil'e geçir. Arzu nədir? Orduya gəlibsən. Hansı döyüşlərdə olubsan sən? Murovda, Kəlbəcərdə, Ağdərədə, Gülüstanda, Ağdamda, Fərrux Dağında, Mehmanədə, Çıldıranda da olmuşam. Belə. Hansı silahlardan istifadə edə bilirsən? Çoxsunu DŞK-dan istifadə edə bilirəm, minomyotdan, avtomatdan, PK-dan, RPK-dan, Zenitka-dan. Biz eşitdik ki, sən kəşfiyyatla da məşğul olsan, kəşfiyyata da gedirsən. Hansı kəşfiyyat əməliyyatlarında iştirak edibsən? Kəlbəcər kəşfiyyatında, 2 dəfə Kəlbəcər kəşfiyyatında Qamışlıya getmişik, gəlmişik. O elə artilleriya var idi, oranı almağa getmişdik. Neçə yaşın var sənin? 16. Neçə ildir döyüşürsən? Sildi. İkinci ilə keçir. Bəs bundan sonra indi arzun nədir? Nə olmaq istəyirsən? Vayın, hərbi məktəbə getmək istəyirəm. Bəli, həqiqətən də maraqlı bir videodur. O dövr üçün də, istər indiki dövr üçün də kifayət qədər maraq doğuran bir hadisədir. Rahib, orada vurguladın ki, bir çox istiqamətlərdə döyüşdə iştirak eləmsən, eyni zamanda kəşfiyyat bölüyündə də olmuşsan, kəşfiyyatçılarla da çalışmışsan. Çünki kəşfiyyat hərbinin onurğa sütunlarından biridir. Və eyni zamanda hərbidə qazanılan bütün uğurların o ilkin mərhələsi məhz kəşfiyyatdan keçir. Nə qədər ki, kəşfiyyat dəqiq məlumat gətirdi, belə deyək, düşmənin hədəflərini müəyyən elədi, sonraki mərhələdə də o kəşfiyyat məlumatı əsasında digər döyüş əməliyyatları və onun taktiki sxemi cızılır. Həmin o kəşfiyyata getdiyin ilk gün və kəşfiyyatda əldə elədiyiniz məlumat artıq xeyli bir müddət keçib, o ərazilərimiz də azaddır, yəni artıq hərbi sir deyil, onu tanışa bilərsin. Məlim, silah atmaq olmaz. Belə 4 nəfər, 5 nəfər, maksimum 5 nəfər gedilirdi. Səssiz, küysüz getməlisən. Sudu suyun içinə də girməlisən. Orada ayrı cürə yolu yoxdur. Gedirsən, örgənirsən yerləri dəqiq. Orada, rutsa biləmdə mən, kistata deyilən şeylər var. Bunların yeri, istiqaməti var da hamısının. Binokullar var idi. Binokullan baxanda o çistatalar hamısı görsənir daha orada. Onu rasiyanın ötürürsən. Elə bir artilleriyayı götürmək olurdu. Oranı vurmaqdan ötürür. Hədəfi bilməkdən ötürür. Bax, onları çox vaxt onları öyrənirdik biz. Bir də nə qədər texnikaları var, nəyləri var, nə qədər insanları var. Bax, belə şeylər öyrənirdik. Onlardan da bizə gələn olub. Təbii, təbii. Onlardan da bizə gələn olub. Onlar bizim dili bizdən yaxşı biliblər, o şərəfsizlər. Rahib, orada müsahibədə də qeyd edirsən ki, kəşfiyyatçı kimi getdiyin ərazilərdən biri də Qamışlı ərazisi oldu, Kəlbəcərin Qamışlı ərazisi oldu və Qamışlı çayı deyilən ki, ərazi var. Orada bir keçid məntəqəsidir. Oradan həm Göyçə mahalına yol var, həm Ağdərə istiqamətinə, həm Laçın istiqamətinə bir növ çox mühüm bir kəsişmə nöqtəsidir. Bir dörd yoldu. Oran nə məqsədlə getmişdiniz və orada düşmənə nəyini müəyyənləşdirə bildiniz? Orada artilleriya var idi, toplar var idi onların. Onları şeyləməyə getmişdik. Yeri dəqiq öyrənib oranı dəqiq vurmağa da. Bizim komandirimiz var idi, o vaxt Rəfiyev Elçin, elə ondan getmişdik. O bütün şeylərin hamısını özü yazırdı o. Aydındır. Bütün kisatalar azadı özü yazırdı, Türkiyədə oxuymuşdu, oxuyub gəlmişdi. Onun atası da 701-in komandiri olub, Rəfiyev Valiyev var idi, onun oğlu olubdu. O da bizdə komandir zvod işləyirdi, çox gəlirli, çox bilirli oğlan idi. Sonrakı mərhələdə təbii ki, vurguladın, Ağdərə ərazisində olmuşsan, Ağdam ərazisində olmuşsan və Fərrux ərazisi hansı ki, Fərrux dağında, Ağdam Fərrux bəli, dağında. Bu yaxın vaxtlarda orada çox böyük bir kütləvi məzarlıq aşkarlandı ki, ermənilər orada bizim nə qədər hərbiçilərimizi qətlə yetiriblər. Mən bir qohumumda elə orada ikin düşdü, hələ də tapanmamışıq, bir çastıydıq onunla. Onu tapanmamışıq, Tanverdiyev, Müşvik. Yəni, bu günə qədər də itkindir. Misir oğul, bu günə qədər də bir xəbər yoxdur. Axırıncı da postlarımız ayrı-ayrı olubdur da. Axırıncı da mən görmüşəm. O vaxt onu. Hələ də bir xəbər yoxdur. Qırmızı Aypara cəmiyyətindən gəlirlər, gedirlər.
Hələ ki bir xəbər yox. Tək qurban olmalı. Xətiyə bir dənə sümüyü çıxarırlar. Artıq bu kütləvi məzarlıqlar üzə çıxmaqdadır və bundan bağlı müvafiq dövlət orqanları belə deyə, araşdırma aparırlar, xüsusi belə deyə, analizlər aparılır və o DNT analizlər və müxtəlif analizlər vasitəsilə müəyyənləşdirilir. Təbii ki, ümidlər artıq sönüvü baxımdan ki, çox böyük bir müddət keçibdir. Bu ermənilər də elə bir mənfur məxluqdurlar ki, bunlar heç vaxt sağ adam saxlamazlar. Onlar müəyyən bir mərhələdən sonra öldürürlər, işgəncələr verirlər. Ona görə də bu məzarlıqlar aşkarlandıqca çox saylı o itkinlərimizlə bağlı da məlumatlar dəqiqləşəcəkdir. Və o keçdiyin döyüş yolu, çünki 92-93-cü illər çox gərgin, o müharibənin ən gərgin vaxtları idi. Təbii ki, bir uşaq yaddaşı ilə, bir yeniyetmə yaddaşı ilə və artıq o düşdüyü mühitdə, belə deyək də, obrazlı şəkildə deyək, artıq kişiləşmiş bir uşağın xatirəsində qalan ən yadda qalan döyüş anı. O hansı döyüş anı var ki, bəli, onu heç vaxt unuda bilmirsin. İstəyirəm ki, uşaqlarımızı vətənpərvər böyüdək hamısını. Kimsə göz, torpağımıza gözünü tiksə, gözünü çıxartmaq lazımdır vaxtında. Vaxtında eləmək lazımdır. Uşaqlarımızı çox güclü vətənpərvər böyütməliyik bu dəqiqənin özündə. Təbii, bu bizim qarşımızda duran əsas, məsələlərdən biridir. Əsas odur. İndi möhtəşəm prezidentimiz də hərbiyə çox gözəl baxır, çox gözəl xidmət qoyur. 30 ildə görürsüz nələr alıb tökürlər. Bəli, o xaricdə oturan boş-boş danışan, bəli, çox sayıda boş danışan var, amma nəticə göz önündədir. Nəticə göz önündədir. Bugün alınan silahlar, alınan... Bəli, Azərbaycan 21-ci əsrin müharibəsini, 21-ci əsrin döyüş taktikasını dünyaya ilk nümayiş elətdirən dövlət kimi, xalq kimi tarixə düşdü. İstəyərdim bayaqki suala qayıdaq. Sənin o döyüşdə olduğun müddətdə ən yadda qalan anın hansı oldu? Təbii ki, müharibə elədi ki, müharibədə hər dəqiqə yadda qalan. Ən yadda qalan anım olub, axırıncı səfər elə bil, mən Ağdam alındı elədi da, təmiz alındı Ağdam. Ağdam mən gözüm qabanda belə yandırırlar. Komandir madə idi ki, Qərbənddə idi onda, biz Qərbənddə dururduq, bizi basıb gətirib çıxartmışlar. Qərbəndin kafesi var idi, qəbək bilmirəm, olmuşsuz, olmamışsız orada. Xansa komandir dedi, gedin, produkt gətirin, gəlin, sən şoförlə get, produkt gətir, gəl, dedim, yaxşı, dedi, orada da bir üç nəfər olacaq, onları da götürüb gələrsiniz. Nəsə, getdik, produkt uzadı, xanlardan produktu götürdük, gəldik, aparatla gəlib, dedilər ki, gecə alıflar, qərb, şey, buraları alıflar, bərdən soğan verdilər, kəndin içindən qarqar çayı gedir, bilməm, ya, bilirsiniz, bilmirsiniz oraları, qarqar çayın içindən qaz 66 ilə göllük, taxılında piçilən vaxtı da başlı, sarılıbdır. Bu da görüyor, onu böyle tapada baktılar. Dedi ya, bir ermeni buranda gəlib aldı. Bu tezden rasyon şeylədi ki, ay haradasın? Dedi, oran alıfra siz neyə girdiniz ora? Şofir Tahir vardı, Allah rəhmət eləsin, Şəmkirdən idi, şəhid oldu da. Döndərib, maşını uspet elə döndərdi, biz düşdük. O üç nəfər bir də mən düşdük. Qarqar çayın içindən iməhliyə, iməhliyə. Harca bir 2 kilometr yolu iməhləmişik. Erməni doğrudan minamiyotla da atır, PK ilə da atır, başını qaldırdım, pulya belə eləyib, bii. Şimdi bir təhəri sürünə, həqi onda biraz çox şey oldu, daha önce patron saxladım özümə. Sultanov Bayram var idi yanımda da, Sultanov Bayram dedi ki, bir patronu sən saxla, bir patron mən. Şimdi ələ keçmişsə özümüzü öldürək. Patron mən... Patronikdən bir 5-6 dənə şey çıxartdım maqazindən, cimmə töktüm. Dedim, cəhənnəmdə, işdi, şikayətdir, döyüm. Mənə tutsalar da orada pis vəziyyətə salacaqlar. İlə işgəncələr verirdilər ki, işgəncələr, çox pis işgəncələr verirdilər. Bax, ilə ən yadda qalan şeyim, qorxulu şeyim olubdu. Oradan bir təhəri çıxdıq, gəldik. Hərbi hissəyə orada Xındırsana gəldik, çıxdıq sonra biz fırlandıq, yol fırlandıq, Bağcabəd tərəfindən fırlandıq, gəldik Xındırsana. Sər-sər durdum, sirim, sifətim, hamısı eləcə köpəşmişdi, şişmişdi. Qorxudan olur da insandı indi qorxu.
Qorxu momenti gəlir insana. Valideynlərin o vaxtı sənin ardınca gəldilər. Gəldilər, valideynim, atam gəldi, dalınmam, dedim, yox, getməyəcəm. Atam gəldi, dalınmam, top atılır, atam belə qorxur. Dedim, niyə qorxusan ki, ağız o iz atır o. Gəldi, atam onda proba gəlmişdi, aşağı yol evinə mən düşürdülər, aşağı yol evi var idi. Aşağı yol evinə düşürdülər ki, məni sənin valideynin gəlib, amma getmək istəmir, kişi səni görməmiş, getmək istəmir. Dedim, mən oraya getsin, mən tutub aparacaq. Dedi, yox, komandir dedi, bir kəlmə qoy, kişi oradan bura gəlib, qoy, görsün səni. Düşdüm, görüşdüm, dedim, narahat olma, görsün, sağ salamadım. Dedim, getməyə aparıb serinivə qoyacaqsan, gənə qaçacaq. İstəyirəm də döyüşmək istəyirəm. Vətənpərvərlik var insanlarda, var idi o vaxtı, valla. Sigaret satanlar var idi o vaxtı küçələrdə zadda. Mən tez-tez televizora çıxırdım, deyirdim, mən sigaret satanlar, xayş eləyəm, gəlin döyüş. Gəlirdilər, çoxları, könüllü olaraq çox anam gəlirdi o vaxt. Könüllülər çox idi. Raib, sənin ümumilikdə hərbidə olman müddətin nə qədər oldu? Təbii ki, 13 yaşında getdin. 3 ay olmuşam mən. Bu sırf aktiv döyüş əməliyyatlarından söz edir. 3 ay, bəli. Sonrakı mərhələdə bəs sonradan da hərbidə. Çıxdım Rusiyaya getdim mən. Və biz sənlə efirdən qabaq bir az söhbət elədik, vurğuladın ki, baxmayaraq ki, kifayət qədər faktlar var, haqqında kitabda məlumat var, çoxsaylı videolar var, bəli. Amma sən müharibə veteranı statusunda deyilsən. Bəli. Bundan bağlı hər hansı bir quruma müraciət etməmişsən. Xeyr. Bəs niyə? İndi etmək istəyirəm o şey. Dəyərli izləyicilər, diqqətinizə çatdırım ki, 13 yaşından döyüşlərə qatılan və o müharibənin ağrısını, acısını görən, o qanlı döyüşlərin iştirakçısı olan, ona şahidlik eləyən rahib bugünə qədər hələ də müharibə veteranı statusu almayıbdır. Təbii ki, mən söhbət əsnasında özünə də dedim, bəzi hallarda günah özündədir ki, bu məsələləri gündəmə gətirməyibdir və təbii ki, müvafiq qurumlar qarşıda bu məsələni qaldırmadı, amma vaxtı ilə bununla bir yerdə döyüşmüş, bugün özünü də vurguladığı kimi yüksək rütbəli hərbiçilər var, müxtəlif sahələrdə çalışanlar var. Amma bizim o zamanki hərbi komissarlıq, indi də səfərbərlik və hərbi xidmətə çağırış üzrə şöbələr ən azından bir o arxivi qaldıranda baxmalıdırlar. Bu kişinin haqqını tanımaq lazımdır. O dövrdə qatılıbdır döyüşlərə, iştirak eləyibdir, bütün çətinliklərə baxmayaraq o ən gərgin döyüş nöqtələrində olubdur və təbii ki, bu adamın da veteran statusu mütləq verilməlidir. Bu, onun haqqıdır. Və biz söhbət əsnasında da fikir mübadiləsi aparmışıq və yəqin ki, yaxın günlərdə özü də müvafiq qaydada məhkəməyə müraciət eləyəcəkdir və təbii ki, o veteranlıq statusunun verilməsi və bərpası məsələsi bilavasitə məhkəməyə təqdim olunan faktlar əsasında olacaqdır. Təbii ki, bu da şahidlik haqqıdır. Bununla eyni ərəfədə, eyni vaxtda döyüşdə olmuş sağ qalan döyüş yoldaşları, onlar aktından öz şahid ifadələrindən təsdiq eləyə bilərlər. Eyni zamanda Azərbaycan televiziyasının arxivində rahiblə bağlı kifayət qədər video materiallar var. O video materiallardan birini də biz bayaqlara təqdim elədik. Həmçinin kitabda haqqında məlumatlar, müxtəlif sənədlər var. Bunlar yetir ki, rahibin də bir müharibə, birinci Qarabağ müharibəsinin iştirakçısı kimi onun da veteran statusu tanınsın. Rahib, bugün biz tariximizin ən möhtəşəm dövrünü yaşayırıq. Çünki Azərbaycan xalqı, Azərbaycan dövləti son 300 ildə ilk dəfə itirdiklərini geri qaytara bildi. Və bunun geri qaytarılmasında təbii ki, bizim... Qaytararıq bir-iki dənə yerimiz qalıb, onlar da qaytarmaq. Təbii ki, bu məsələdə Azərbaycan dövlətinin çox ağıllı strategiyası, Azərbaycanda hərbinin olduğunu güclənməsi ilə bağlı yeni bir modelin tətbiqi və eyni zamanda vətənpərvər ruhda mənəvi psixoloji baxımdan hazırlıqlı olan gənclərin yetişməsi. Təbii ki, o gənclər də sənin kimini keçmiş döyüşçülərdən örnək götürübdür. O döyüşçülərin keçdiyi həyat yolundan, döyüş yolundan örnək götürübdür və formalaşıbdır. TikTokda zadda var, bu videoda bana çox adamlar zəng eləyir. Sən video aça bilərsən, biz səni görək indi. Zəng eləyirəm, video görürlər, eləyirlər. Komandirlər deyir, sən başında, qabağında baş şəhərik deyir, biz o vaxt siz döyüşmüşsünüz, belə elə. Çağırırlar, qonaqsa çağırırlar, bir dəfə su qoşuna getmişəm, əskərlər yəni. Bəs keçmiş o səndən yaşca çox-çox böyük olan o döyüş dostlarından, sağ qalanlarla bugün əlaqələri var? Qaroğlanda zadda var, bəli, telefonları var, görüşürəm, eləyirəm. Oturub söhbət əsnasında o keçmişə qaydanda daha çox. Hansı xatirələr? Zəng eləyirəm, mən onları belə çoxsu, belə jivoy görməmişik bir-birimizi.
Ama böyle telefonda danışmışıq. Telefonda danışmışıq pastaya. İndiki gənclərin üzərində, indiki gənclərin çiynində çox böyük, ağır bir tarixi məsuliyyət var. Qazanılmış qələbəni qorumaq, saxlamaq və Əlbəttə. sonrakı nəsillərə ötürmək. 13 yaşında döyüş meydanına gedən, 13 yaşında o ağrını, acını, qanı, qadanı, erməni vəhşiliyini, erməni vandalizmini görən rahibin indiki gənclərimizə çağırışı, tövsiyəsi nədir? Tövsiyem oldu ki, birinci vətənpərvər, əsas oldu vətənpərvər olsunlar birinci. Her şey pulla ölçülmür. Vətənpərvərlik əsas insan gərək içindən gəlsin. Kimsə hassa millətsə, hassa insansa, torpağımıza qarşı nəsə şey eləsə, bası gözünü çıxartmaq lazımdır. Mən də məqsədim odur ki, hərbilər çağırırlar, hərbi istəyən gedir, qulluğunu eləsin. Necə lazımdır da? Bu bizim qoyduğu devlətin qanununa Bəli. qulluğunu eləsin. Ya qalıb işləyər, ya qalıb. Mən məsləhət görərəm ki, qalıb işləmir. Bəli, indi Onlar. Azərbaycan ordusunun maddi texniki bazası, eyni zamanda bütün təminatı ən Hər üst şeyimiz var. səviyyədədir. Ən üst Hər səviyyədədir, eyni şeyimiz. zamanda bu gün Azərbaycan ordusunda iki struktur var ki, komando və xüsusi təyinatlar. Bunlar da həqiqətən də öz döyüş qabiliyyəti ilə, bu son savaşda göstərdikləri şücaətlə təkcə Azərbaycan coğrafiyasında yox, bütün Türk dünyasında və dünyada adlarından söz etdiriblər. Bunlar kimdir? Elə vaxtı ilə sizin kimi o uşaq yaşından hərbiyə həvəs olan insanlardır. O gənclərdir ki, onların içində, ruhunda bir vətən sevgisi var, bir torpaq sevgisi var və təbii ki, hərbiçi olmaq arzusu var. Onların hər birisini reallaşdırmaq üçün bizim mövcud imkanlarımız var. Dövlətimiz hər cür şərait yaradıbdır. Yetər ki, onlar o arzularına doğru, hədəflərinə doğru addım atsınlar. Əlbəttə. Getmək lazımdır, hərbidən yayınmaq lazım deyil. Hərbi yaxşı şeydir, hər bir insanı kişiləşdirir hər bir. Vallahi çünki orada atan da, ananın da qədrini bilirsən. Rahib, hansısa ola bilər diqqətindən qaçan, yadından çıxan bir xatirən olar, hər hansı bir maraqlı fikrin olar, onu da bölüşə bilərsən, daha sonra biz səninlə sağollaşacağıq və təbii ki, sənin də fəaliyyətin sonrakı mərhələdə şəxsən mən özüm mütləq izləyəcəm, görək sənin sonra digər İndi xoş deyək, gələn fəaliyyət xanım cavab istiqamətində nə olacaq? O gün bura gələndə dedi ki, gəl bizim verilişə, burada otur, mən şey eləyəcəm, bütün sənin sənədlərin zadı. Hələ ki, fikrim yoxdur heç o tərəfə getmək. Heç o tərəfə də getmə. Bu gün elə El Ama ayrı televiziyasının bir de ayrı gittim ayrı ben sağ ol. Yevlağın öz doğma televiziyasında Elbette səni ben tanıtmaq, səni Yevlağlara növbəti dəfə o döyüş yolunu çok göstərmək. adam tanıyorum öyle. Bəli. Kendimiz adımız benim bütün kəs sovetidir, bələdiyyədir, zaddır, hamısı çağırıb. Məhkəmədə onları çağırdıracağım seni. Bəli, onlar gəlib şahid qismində hamısı şahid qismində öz fikirlərini ifadə eləyə bilərlər və təbii ki, sənin o veteran statusunun təmin olunması, veteran statusunun sənə verilməsi sənin doğal haqqındır, konstitusion haqqındır, mənəvi haqqındır. Sən onu mütləq qazanmalısın. Və biz sənə El Televiziyası olaraq can sağlığı arzulayırıq, Çox sağ olun. Uzun ömür arzulayırıq Çox və sağ olun. Sənin kimi bu xalqını, millətini, dövlətini sevən qəhrəman oğulları biz həmişə buradan, bu studiyadan tanıtmışıq, onu özümüzə borc bilmişik Çox və təbii ki, bizim gənclərimiz də indi orta məktəbdə təhsil alan o şagirdlərimiz, yeniyetmələrimiz də sizin kimi o vətənpərvər, qəhrəman, vətən oğullarından necə deyək, bir örnək götürməlidirlər və onlar da hər zaman xalqının, dövlətinin, millətinin yanında olmağı bacarmalıdırlar və ən önəmlisi Elə bayaqda vurguladığın kimi eləməsin, müharibə baxsın, vətən ruhu ilə, yəni, vətən sevgisi ilə, o vətən eşqi ilə onların qəlbi hər zaman döyünməlidir. Əks halda başqaları o bizim torpaqlarımıza göz dikən ki, o mənfurlar var, yoxsa onlar bizim üstümüzə ayaq ala bilərlər. Bugün biz qüdrətli Azərbaycan kimi, qalib Azərbaycan kimi nəinki ermənilərə, o ermənilərə yandaşlıq edən o böyük dövlətləri də yerində oturtmağı bacarmışıq. İndi bundan sonra bu yeni nəsil də həmin o qazanılan qələbəni qorumalıdır, Bəli. Saxlamalıdır və daha nəsil-nəsil ötürməlidir. Daha qüdrətli, daha güclü Azərbaycanı Bəli. Biz bütün dünyaya necə ki tanıtdıq, bundan sonra da tanıtmalıyıq. Çünki indi yeni bir dönəm başlayıbdır. Yeni, belə deyək, siyasi məkanda fərqli bir anlayışlar, fərqli bir baxışlar ortadadır. Çünki Azərbaycan təkcə öz
sərhədlərimiz daxilində deyil, ümumiyyətlə Cənubi Qafqazda proseslərin idarə olunmasına töhfə verə biləcək və Cənubi Qafqaza sülhü, təhlükəsizliyi, əmin-amanlığı gətirə biləcək gücdədir. Və ona görə də bugün dünyanın əksər ölkələrinin məhz Azərbaycana gəlib müxtəlif tədbirlərə qatılması Azərbaycanda dünyanın qlobal problemlərinin çözülməsi üçün bir platforma kimi, bir məkan kimi istifadə olunması təsadüfi deyil. Bu, bizim qazandığımız qələbədən sonra həm də dünya ölkələrinin bizə göstərdiyi etimaddır, həmçinin dünya ölkələrinin bizə olan inamıdır. Niyə inamıdır? Çünki biz dövlət olaraq hər zaman beynəlxalq hüquqa, qanuna, konstitusiyaya, insan haqlarına istinad eləmişik. Biz başqasının heç vaxt torpağına əl uzatmamışıq. Biz başqasının haqqına girməmişik. Haqqına girilən biz olmuşuq, torpağı işğal olunan biz olmuşuq, təcavüzə məruz qalan biz olmuşuq, soyqırma məruz qalan biz olmuşuq və beynəlxalq aləm də buna seyirçi olubdur, buna göz yumubdur. Cənab Prezidentin bir sözü var, deyir ki, BMT-nin qətnamələrini Azərbaycan ordusu yerinə yetirdi, Azərbaycan əsgəri yerinə yetirdi. Bəli, biz o qəbul olunmuş qətnamənin kağız üzərində qalmasını uzun illər seyr elədik, amma onu reallaşdıran biz özümüz olduq. Yəni, Azərbaycan həm də beynəlxalq hüququ təsbit edən bir ölkədir, bir xalqdır və bugün də adını dünya tarixinə yazdırıbdır. Çox sağ olun, mən sizə təşəkkür edirəm və dəyərli izləyicilər, bir daha diqqətinizə çatdırmaq istəyirəm ki, bizim haqqında danışdığımız və bugün bizimlə canlı bağlantıda qonağımız olan məhz bu kitabda da adı keçən Şərifov Rahib Zirəddin oğludur. Yevlax rayonunun Tanrıqullar kənd sakini. 13 yaşında silaha sarılıb, döyüşə gedən, müharibəyə gedən, Azərbaycanın müxtəlif ərazilərindəki döyüş əməliyyatlarında iştirak edən və adını elə 13 yaşında Azərbaycan tarixinə yazdıran daha bir vətən oğlu, daha bir vətən sevdalı bizim qəhrəmanımız, bizim vətəndaşımız. Bəli, biz hər zaman qəhrəmanlarımıza sahib çıxmalıyıq, biz hər zaman örnək ola biləcək insanlarımızı mütləq cəmiyyətimizə tanıtmalıyıq, təbliğ eləməliyik və bizim də formalaşan nəsillərimiz, formalaşan gənclərimiz mütləq həmin insanlardan örnək götürməlidir. Bugün Azərbaycan dövlətinin qarşıya qoyduğu ən önəmli strateji hədəflərdən biri ideoloji sahədə daha üst səviyyədə bir konsepsiya formalaşdırmaqdır. Və bugün biz ideoloji siyasətimizi həm də informasiya savaşında olan o meydana çəkəcəyik. Çünki dünya bizə qarşı böyük bir informasiya savaşı açıbdır. Biz döyüş meydanında savaşı qazanan bir ölkə kimi bundan sonra da o informasiya savaşında da, o informasiya döyüş meydanında da mütləq qələbə qazanacaq. Allah bunu təbii ki, Azərbaycan prezidentinin öndərliyində və eyni zamanda onun arxasında da ictimaiyyət olaraq, cəmiyyət olaraq, media qurumları olaraq biz getməklə mütləq burada da qalibiyyət əldə edəcəyik. Çünki haqq ədalət bizim tərəfimizdədir. Bugün ilahi ədalət mütləq öz yerini tapmalıdır. Hüquq da, qanun da bizim tərəfimizdədir. Bayaq vurğuladım, biz bu coğrafiyada çoxsaylı qətliamlara məruz qalmışıq. Haqqımız tapdanıb, ərazilərimiz işğal olunub, insanlarımız qətli yetirilib, uşaqlarımız, qocalarımız, qadınlarımız ən ağır işgəncələrə məruz qalıblar. Bu coğrafiyada bəşəri cinayət törədilibdir. Amma Azərbaycan bəşəriyyətə sülh, əmnamanlıq və eyni zamanda insan haqlarına münasibəti təbliğ eləməkdədir. Bugün Azərbaycanın dünya çapında bir sıra böyük problemlərin çözülməsinə ev sahibliyi etməsi, qlobal problemlərin çözülməsi üçün təşəbbüslə çıxış eləməsi bütün dünyaya bəllidir. Elə bu il, 2024-cü ildə Azərbaycan bir neçə çoxsaylı beynəlxalq təşkilatların keçirdiyi çox önəmli tədbirlərə ev sahibliyi edibdir. NATO-nun baş katibi, Nizami Beynəlxalq Fondu çərçivəsində dünyanın 70-dən artıq ölkəsinin sabiq liderlərinin Azərbaycana səfəri, eyni zamanda 11-ci Qlobal Bakı Forumu, bundan sonraki mərhələdə COP29 çərçivəsində dünyanın 80 mindən artıq vətəndaşının, fərqli sahələrdə çalışan insanların, 100-ə qədər ölkələrin təmsilçilərinin Azərbaycana gəlişi gözlənilir. Azərbaycan bir daha bəyan edir ki, Azərbaycan həmişə beynəlxalq hüququn, qanunun, sülhün, əmin-amanlığın yanındadır. Və bugün Azərbaycan Ermənistanla arasındakı problemin tam şəkildə çözülməsi üçün çox önəmli sülh platformasını da ortaya qoyubdur və hər zamanda bu sülh müqaviləsinin imzalanmasında öz təşəbbüsünü və özünün ədalətli mövqeyini ortaya qoyubdur. Baxmayaraq ki, bunu pozmağa çalışan və bugün dəyərlərdən, beynəlxalq hüquqdan, demokratiyadan dəm vuran Fransa, İran və digər ölkələr var ki, onlar bu sülh müqaviləsinin imzalanmasına mane olmağa çalışır. Amma Azərbaycan buna da nail olacaq. Azərbaycan bu bölgədə
sülhə, təhlükəsizliyə və eyni zamanda dünya ölkələri arasında ən mühüm iqtisadi layihələrin gerçəkləşməsinə öz töhfəsini verəcəkdir. Dəyərli izləyicilər, artıq bizə ayrılan vaxt sona çatdı. Sabah eyni saatda görüşmək ümidi ilə sağlıqla qalın.